Ondan sonra benim balamın telefonunu elinden alıplar, özünden ne inediler bilmirəm. Mən ondan burasına, Aksu rayonunun prokuroruna, reisine sağ salama sizden xahiş edirəm. Mene kömək eləyin, mən danışa bilmirəm. Kanalımıza müraciət edən Aksu rayon sakini Fındıq Mehdiyeva bildirir ki, borcu olduğu üçün evlərinə gəliblər və oğlunu evdən aparıblar. Daha sonra isə övladından xəbər ala bilməyib. Fındıq xanım məsələ ilə bağlı rayon polis idarəsinə, prokurorluğa və məhkəməyə müraciət etsə də, lakin indiyənədək heç bir nəticəsi olmadığını deyir. Çarəsiz ana üzünü aidiyyatı qurumlara tutaraq, onun oğlunun tapılmasına köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Balam, mən Aksu rayonunun Bəyəmli kəndində yaşayıram. Mənim balam Mehdiyev Əlzan Əlmirzə oğlu, Mehdiyev Mətləb gəldi apardı. Məmmədov Mətləb gəldi, Mətləb oğlu. Məmmədov Röşən Mətləb oğlu gəldi, mənim uşağımı götdə apardı. Pul borcu var idi. Dedi, gedək malı satıb pulu verdim. Getdi ayın 15-i, tez qayıtdı gəldi. Dedim, Əlzan, niyə tez gəldin ayvala? Dedi ki, ora qarandıq idi, baxa bilmədik. 16-sı qaldı, 17-si gəldi qapının ağzına, Röşən götdə apardı ki, gedək Ömər doktor deyir ki, gəlsin, haqqı hesab edək. Götdülər, apardılar, o gedən mənim balam. Ayın 17-si, 19-u, 30-da da 3 dəqiqə Ömər doktorla axırıncı danışığı orada olub. Ondan sonra mənim balamın telefonunu da əlindən alıblar. Özündən nə inədilər bilmirəm. Mən ondan burasına, Aksu rayonunun məhkəməsinə, prokuroruna, rəisinə, ondan nə bilim mən Daxil İşlər Nazirinə, İlham Əliyevə, Mehriban xanıma, hamısına zəyv vurdum, mənim cavabıma gəldi ki, cavabı aldıq, məsəl üçün, mənə bir xəbər demədilər. Xahiş eləyirəm, mənim balamı xahiş eləyirəm, sağ salama, sizdən xahiş eləyirəm, mənə kömək eləyin, mən danışa bilmirəm, qocuyam, mənim atam da şəhid olub, şəhid balasıyam, heç kəsim yoxdur, bacım, qardaşım, heç kəsim yoxdur, sizdən dönə-dönə. Xahiş eləyirəm, mənə köməklik eləyin. 3 dənə balası var mənim balamın, yetim qoyublar. Mənim balamın tapılmasında mənə kömək eləyin. Xahiş eləyirəm.